Rusiyanın paytaxtı Moskva şəhərindəyik. Sifariş verirlər və mən bunu oxuyuram. Arım balım pətəyi, gülüm balım çiçəyi. Yine seni seveceğim. Aha, bu seveceğim sözünü kime ünvanlayırsınız? Samir burada ne iniyor? Ben onu demek istedim ki Azerbaycan'a Türkan gelir. Şimdi gidelim Moskva'nı gezecek. Türkan'ın güzel sesine kulağı asalım. Moskvadan bütün Azərbaycanlara salamlarımızı bildiririk və sizlər üçün çox darıxırıq, sizlər də çox sevdik. Bəli, hörmətli televiziya tamaşaçıları, qürbətdən gələn səslər verilişi Moskvada davam edir. Biz Moskva şəhərindəyik. Gördüyünüz kimi bizi burada qarşılayan, öz evində yerləşdirən gözəl həmyerlimiz Türkan xanımgildəyik. Hoş gördük Türkan xanım. İstərdik özünüz haqqında bizim dünya televiziyasının tamaşaçılarına məlumat verin. Hoş gelmişsiniz. Salamlayıram hamını, bütün Azərbaycan xalqımızı. Moskvada müğənniyəm. Demək olar ki 15 ildir. 15 ildir buradasınız. Bəli, demək olar. Maşallah, gələmək 15 yaşınız var hatta. Yox, burada böyümüşəm. Bəli, bəli, burada böyümüşəm. Burada sənətimi devam elətdirirəm, toy məclislərinə gedirəm. Demək olar ki Moskvada popüler müğənniyəm, Bakıda yox. Türkan xanım, müğənniliyə çoxdan mı başlamışsınız bilmək istərdim və məktəbini bitirmişsiniz, yoxsa özünüz, necə deyərlər, özünüz öyrənmişsiniz oxumağı? O, olur da bədaiyyətən Allah vergisi var ki, insanlar var ki, vergilidir. Yəni bu adam oxuyur, heç bir məktəb bitirməsə də gözə səsi var, oxumaq qabiliyyəti var. Sizdə maşallah hamısı var. Konservatoriya bitirmişsiniz, yoxsa Bakıda oxuyub burada gəlib davam elətdirmişsiniz, yoxsa necə deyim sənə, həvəskar müğənnisiz. Bunların hamısını istərdim bizim tamaşaçılarla bölüşəsiz. Demək olar ki, konservatoriya bitirməmişəm. Ancaq Firidun Mehdiyev rəhmətlik bizim deyim də belə professorumuz, böyük sənətkarımız, mərhum sənətkarımız Firidun Mehdiyevin tələbəsi olmuşam. 2 il konservatoriyada dərs almışam. Bakıda. Bəli, Bakı. O vaxt, çünki Müfidir Mehdiyev çoxdan əmədə gedib, mən də onun tələbəsi olmuşam, ona görə dedim, yəqin o vaxtlar. Elə o vaxtlardan çox gözəl müəllim olub, yəni Firudinin tələbələri, yetişdirmələri əsl müğənnilərdir, onu demək istərdim. Ən çox da opera müğənniləridir. Bəli, bəli, mən... Siz niyə təhsilinizdir Bakıda yox, məhz gəlib Moskvada davam elətdiniz? Valideynləriniz bura köçdülər? Bəli, bura köçdülər, ona görə məcbur olduq burada yaşamağa, məcbur olduq ki, burada sənətimizi devam elətdirməyə. Çox gözəl xanımsız, hörmətli televiziya tamaşaçıları. Mən deyərdim ki, siz də mənimlə şərik olarsınız. Türkan Şorayı görmək istəyən, canlı görmək istəyən Türkana baxsın. Həqiqətən adı da Türkandır, elə bir ki, ilahidəndir bu da. Türkan Şorayın həm bənzəridir. Çox bənziyir Türkan Şoraya. Danışığı, oxumağı, gözəlliyi, hər şeydə Türkan Şoraya bənziyir. Sizə bunu deyiblər mi? Deyiblər, bəli, çox deyiblər. Ancaq mən nəsə özümü oxşada bilmirəm Türkan xanıma. Sən Türkan, o Türkan. Bu Allahın, Allahdan gələn bir nida deyil mi? Ola bilsin. Türkan xanımı mahnılarından oxuyursunuz mu Türkan xanım? Türkan Şorayın bir mahnıları var da filmdə. Arım balım pətəyim. Mən onu deyəcəkdim. O mahnını pastayana toyda, lüboy toyda, yəni sifariş verirlər və mən bunu oxuyuram. Peki, birlikdə oxuyaq onu. Göz yaşım şərab olsa, gəncliyim harab olsa, hər günüm azab olsa, yenə seni sevəcəyim. Arım balım pətəyim. Gülüm balım çiçeğim, bilsin ki yine seni seveceğim. Arım balım peteğim, gülüm balım çiçeğim, bilsen ki öleceğim, yine seni seveceğim. Aha, bu seveceğim sözünü kime ünvanlayırsınız?
bütün Azərbaycanlarımıza. Azərbaycan xalqını çox sevirəm. Belə sevdiyim şəxs yoxdur. Ona görə subayam. Prosto Azərbaycan xalqını, öz millətimi çox sevirəm. Canım mənim, bu verilişdən sonra, bu gözəl mahnıdan sonra, bu gözəl səsdən sonra, baxışlardan sonra əlbəttə ki, Azərbaycan xalqına sizə elçi düşəcək. Mən buna əminəm. İnşallah. Çox gəncdir. Çox 20 neçə yaşınız var? 28. 28 yaşı var. Çox gəncdir. Yəni ki, mən inanıram ki, sizi görənlər, bir dəfə görənlər vurulacaqlar. Ailə həyatı quracaqsınız. Çox namuslu, qeyrətli, çox gözəl, evdar. Evdar bir xanımdır. Necə yaradıcılıq işlərində gözəl yaradıcıdır, evdə də yaradıcıdır. Gördüyünüz evi birazdan göstərəcəyik. Türkan xanımın şəxsi evidir. Valideynləriniz də bir yerdə yaşayırsınız da burada, deyilmi? Bəli, indi mama, anam gel, belə deyim də. Bakıdadılar. Bəli, indi özüm təkəm hal-hazırda. Və mənim bugün gözəl bir, çox gözəl bir qonağım var. Onu birazdan sizə təqdim eləyəcəm. İnşallah. Təqdim edərsiniz və soruşmaq istədim, hansı bölgədənsiniz? Bakının özündən siz yoxsa? Yox, Qərbi Azərbaycanlı. Anam Naxçıvanlıdır. Atam da ki, Qərbi Azərbaycanlı. Can, Naxçıvan, Qərbi Azərbaycanlı. Super, çox gözəl. Hər kəsə Naxçıvana da salam göndərək. Öpürəm, öpürəm. Evli vasitəsilə. Canım, öpürük. Türkan xanım, mən bilirəm ki, burada toylarda bir neçə dəfə rastlaşmışıq. Maşallah, gözəl toy müğənnisiniz, yəni toy mahnıları oxuyursunuz. Vokalın bitirdiyiniz üçün sizin danlılarınız bunu, yəni səs diapazonu ona imkan verir. Amma niyə axı siz 15 ildir oxuyursunuz, 15 ildir burada yaşayırsınız, elə hər zaman toy haqqında? Mən bilirəm ki, sizi çox dəvətlər almışsınız Azərbaycan televiziyalarından. Niyə reklamınızla məşğul olmuşsunuz? Vaxtınız yoxmu, yoxsa Azərbaycanda az-az olursunuz? Azərbaycanda çox az-az oluram, ancaq dəvətlər də alıram, toy dəvətləri də alıram. Amma Azərbaycanda olanda efir dəvəti də almışam, bəli. Vaxt yoxdur getməyə. Ancaq Bakıda olanda gedirəm, Rusiyada yaşayan, Moskvada yaşayan bütün Azərbaycanların toy məclisləri. Toy anladım, yəni efirə demək istəyərdim ki, Azərbaycan televiziya tamaşaçıları sizi görmək istəyirlər. Yeni mahnılarla, yeni kliplərlə nə zaman sevindirəcəksiniz? Biriniz var mı? İnşallah tezliklə. Cəmilə xanımın bir dənə gözəl mahnısı var. Onu mənə hədiyə verir. Amma bilirsiniz, mahnı sevgim bitti oxuyarsa olmayan sevginiz bitər. Sevgim bitti mahnısıdır. İnşallah onu mənə hədiyə verir. Çox sağ ol Cəmilə xanım, minnətdaram. İnşallah. Və o mahnıya yanvarda klip çəkdirəcəyik inşallah. İnşallah. Amma mən istərdim ki, mütəmadi olaraq Azərbaycan televiziyalarından çıxışlar edəsiniz, gözəl kliplər işləyəsiniz və onu bizim televiziyalarda yayımlayasınız. Çünki Dünya TV indi hal-hazırda Dünya TV bütün dünyaya yayımlanır. Tezlik də aşağıda yazılıb hansı tezlikdə. O tezlikdə axtarsınlar, arasınlar. Baxa bilməyənlər internetdə izləsinlər bütün verilişləri və biz çox istəyərdik ki, elə yaradıcılığınızı, necə deyək, reklamınızı elə bizdən başlayın. İnşallah Dünya TV kanalına minnətdarlığımı bildirəm, başda Əli olmaq şərti ilə. Çox gözəl. Siz bayaqdan deyirsiniz ki, burada qonaq var, Azərbaycandan gələn qonaq. Samir burada neyiniyib? Samir, xoş gördük ya Samir. Çox sağ ol. Maşallah, deyirəm baxın, bizim Dünya TV-nin bir nömrəli şovmeni aparıcısı Samir Bayramlı burada. Maşallah, deyirsən Türkan xanımla tez-tez toylarda olursan. Haçan, baxıram Samir Moskvada. Deyirsən burada. Bir şey söyləyim Cəmilə xanım. Əvvəla xoş gəlmişsiniz. Və söyləmək istəyirəm ki, Türkan mənim ən yaxın dostumdur. Bacım da deyərdim. Mən bunu dostlarım bilirlər ki, mən Türkanı nə qədər çox istəyirəm. Çox istedadlı qızdır. Çox zəhmətkeş qızdır, hörmətli tamaşaçılar. Mən zəhmətkeş insanları sevirəm. Mən inanıram ki, Türkan yaxın ilin sonuna qədər Azərbaycanımızda çox sevilən müğənnilər sırasında olacaq. Çox sevilən müğənni. Biri var ki, çox populyar, amma sevilməyən. Amma bəlkə bir bomba kimi patlayacaq. Bəlkə bomba gəlir. Türkan çox istedadlı olduğu üçün mən bilirəm ki, onu insanlar sevəcəklər. Çünki zəhmətkeş qızdır, əziz tamaşaçılar. Bax, öz zəhməti ilə, öz əziyyəti ilə, öz alnının təri ilə bütün uğurlara yavaş-yavaş imza atacaq. Çünki ailə saxlayır, valideynlərinə baxır, Moskva kimi bir yerdə yaşamaq, bu böyük şəhərdə yaşamaq, burada baş çıxartmaq çox çətindir, Cəmilə xanım.
çox çətindir. Və mənim də Türkiyanla belə deyim də tanışlığım bura gələn gün məni götürüb aparıb salıb alış-veriş mərkəz dükanına. Nə bilim deyir, ay bu nədir geyinib gəlmişsən oradan bura? Gedib mənə nə bilim gödəkçi alıb, ayaqqabı alıb. Valla imkanı daxilində çox sağ olsun. Və mən Moskvaya gələndə birinci bunların evinə gəlirəm. Çünki mənim Moskvada qohum-əqrabam yoxdur. Düzdür, tanış bilişlər var, dostlar var. Məsələn, Sankt-Peterburqda var, başqa şəhərlərdə var. Amma Moskvada yoxdur. Ona görə də Moskvada bir dənə Türkan mənbəsi eləyir. Mən elə bilin ki, hamımızın Moskvada yaxın bir gözəl bir Azərbaycanlı millətimiz var. Lüboy vaxtı gələ bilərsiniz bizə. Hər zaman. Hər zaman buyurub gələ bilərsiniz. Azərbaycanın Türkan şoraydı. Mən onu demək istəyirdim ki, Azərbaycana Türkan gəlir. Türkan gəlir deyəcək və Samir, bizim bayaqdan oturub söhbət edirik. Buralar Türkan. Gedək bir çay içək. Gedən çay içək. Gedən əziz qonaq, nə olar? Ged otur da, Samir çaydan, çörəkdən. Mən əziyyətimizi çəkərəm, əlimdən o qədər yemək pişirmək. Samir, bizə bir çay gətir. Biz burada qəşəng söhbət edək. Mən sizin üçün bu dəqiqə bir xoruz quyruğu çay dəmləyəcəm. Xoruz quyruğu çay. Kək otu ilə zadına, yəni içək. Tamaşaçılarımız da bala-bala bizə tamaşa edir. Can Samir, maşallah. Dünya TV-nin gözü deyək, gözü. Və inanın ki, Samir əgər bu işə qol çəkibsə, yəni imza atıbsa, hər şey uğurlu olacaq. Biz çox istəyərdik ki, Azərbaycan şov biznesində belə bir xanım olsun. Çox sevinərəm. Azərbaycana Türkan gəlir, Türkan. İnşallah, inşallah. Buradan salamlarımız Azərbaycana. Çox istəyirəm sizi, çox darıxırıq, çox darıxırıq Azərbaycanımız üçün. Azərbaycan da sizin üçün darıxıb. Bəsdir də, Moskvalılar çoxuzuz. Gəlməz Azərbaycanlılar üçün oxuyun. Evet. Və başqa bir işlərdən danışım ki, Türkan xanım, bilirəm siz Azərbaycan mahnısı oxuyursunuz, Rus mahnıları da oxuyursunuz. Dağıstanlılar burada çoxdur. Dağıstan mahnısı. Ay maşallah, ay deyəsən. Bəh, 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 yəqin indi toy olacaq, gedib oxuyarıq. Ya toy, ya ad günü. Bu arada bir şey söyleyeyim. Haçı küçü geldi, haçı küçü. Haçı küçü, karası geldi. Haçı küçü. Valla biz demeli Türkan Hanım bilirsiniz, hem Moskva şehirinde, Rusya'nın bütün şehirlerinde Türkan'ı hamı tanıyor. Değil mi? Onların il şenliklerine ben tez gelirim ona göre. Ve inşallah ki Azerbaycanımızda da burada da güzel toy bisatlarda el samaşaçlarımız. Elə Türkan xanımı da, məni də, Cəmilə xanımı da görmək istəsəniz buralarda. Bizi, belə deyək, Türkanın əliyinə axtarın tapın. Təşəkkür edirik. Gəlin, Şolkovski, metro Şolkovski gəlin. Təşəkkür edirik. Bəli, bizim Türkan xanımın evindən görüntülərimiz davam edir. Türkan xanım, istərdim tamaşaçılar, bu Türkan xanım gəlin evidə, yaşayırlar bir yerdə, maması, papası, ailəsi ilə. Gözəl eviniz var, sağlığınıza qismət. Tamaşaçılar bu dəqiqə intizardadır ki, bir obis otaqlara da baxardıq. Bir dənə oranı da göstərək, sonra gedəcəyik Türkan xanımın oxuduğu restorana. Bəli, Türkan xanımın oxuduğu restorana gedəcəyik. Orada sizin üçün qəşəng mahnılar oxuyacaq. Türkan xanım, çayı sonra içərik. Bir dənə evi göstərək. Edəmi Samir? Bəlkə bir çay içək, əziyyət çəkib çay dəmləmişəm. Bu nə söhbətdir? Yaxşı, bir qurtum içək duraq. Qarabala ilə belə söhbətlər edirsiniz. Tamaşaçılar intizarda qalıblar, otağa baxsınlar, sonra gedəcəyik Moskvanın şəhəri, Moskva şəhərində gəzə-gəzə, yəni maşında da çəkəcək bizim kameramanımız. Ay maşallah, Karalevsk otaqdır. Çox sağ olun, maşallah, burada gününüz olsun. Can, nə vaxtsan gəlib mənim evimdə. Təşəkkür edirəm. Necə gözəldir. Ay, tamaşaçılara deyirəm ki, məsəl üçün, belə spalini, belə yataq otağı, belə məsəl üçün. Çox qəşəngdir, çox gözəldir. Bütün hər kəsə nəsib olsun deyirəm. Allah hər kəsə nəsib eləsin. Çox qəşəng yataq otağıdır, çox gözəldir. Dizayn, elə onu soruşmaq istərdim. Dizaynı özüm vermişsən, yoxsa mama gir. Özüm vermişəm, bu stildə də, bu dizaynda da. Burada da güzgü var, burada uzaranda özümə baxmışam. Bəli, güzgü, pərdə sevirəm, çox sevirəm. Belə ekskluziv, gözəl stilləri çox sevirəm ona görə. Don't let me go to the end.
Türkan xanım, deyirsən hazırlaşmışsınız getməyə restorana, deyil mi? Bəli, sizinlə birlikdə. Amma bilirsiniz ki, tamaşaçılar çox gözəl bilir ki, bizim verilişin bir adət ənənəsi var. Samir də bilir ki, biz hədiyə verəcəyik. Gəlsin bura. Türkan xanım, bizim verilişin adından sizə Azərbaycan bayrağı verəcəyik. Türkan xanım. Bayraq sizi qorusun. Və bir dəqiqə onu saxla Samir. Türkan xanım çox gözəl yeməklər bişirir. Ona görə də bizim verilişimizin adından sizə Azərbaycanski kulinariya. Həm də burada ingiliscə yazılıb. Azərbaycan mətbəxi. Bilirəm, 15 ildir burada yaşayırsınız. Ola bilər nə isə unutmam. Aç içinə vərəkləyirsən, baxırsan, Türkan xanım. Plovlar var. Məsəl üçün burada blinçiklər var, plovlar, dolmalar. Dolma sevirsiniz? Çox sevirəm. Kebablar bax. Kebab sevmirəm. Yəni sevməsən də qonağın olsa gəlsə, sən açıb baxıb ora pişirə bilərsən. Bax, bütün yeməklər. Azərbaycanın yeməklərinin hər bir növü burada var. Çox gözəl, çox gözəl. Çox sağ olun, minnətdaram. Bilirəm ki, sizin burada qonşularınız var. Dağıstandan var, sonra Rusiyanın başqa yerlərindən. Bəli, bəli, var. Kim gəlsə bu kitabı göstərin, deyin Azərbaycanın mətbəxi çox zəngindir. Bu sizin stolüstü kitabınız olsun. Yeməyi hazırlayıram, onlar bilirlər ki, doğrudan da zəngindir. Və Türkan xanım, bilirəm Azərbaycana ildə bir dəfə, iki ildə bir dəfə gedib gəlirsiniz. Hər şeyiniz var, şükür Allah. Ehtiyacınız yoxdur heç nəyə, amma bir şeyə hamımızın ehtiyacımız var. Sevgiyə. Sevgiyə də var, amma biz Azərbaycan torpağı gətirmişik. Düzdür, qərbi Azərbaycan torpağı olmasa da Bakının torpağıdır. Azərbaycan torpağıdır. Bu torpaq səni qorusun. Hər şey vardı, bir dənə bu yox idi, doğrudan. Bu torpaq səni qorusun, ay Türkan. Gün o gün olsun, gələsən Azərbaycana sənə təmtiraqlı bir toy eləyək, necə deyərlər. Sağ salamat, gəlin köçəsən, ailən olsun, övladların olsun. Ona layiq qızsan, ona görə deyirəm ki, bizim Azərbaycan torpağı səni qorusun. Çox sağ olun, öpürəm sizi, hamınızı çox sevirəm, çox istəyirəm sizlərini, hamınızı. Teşəkkür edirəm. Samir, sən nə deyir? Samir tutuldu. Samir elə gözü doldu ki, ayala toy olsun, Türkan xanımın ailəsi olsun. Çox gözəl, ona layiqdir. Cəmilə xanım, əsas o da hədiyələri təqdim etdi. İndi gedək Moskvanı gəzək, Türkanın gözəl səsinə qulaq asaq. Bəli, indi gedirik restorana, Türkanın oxumağını sizə təqdim edəcəyik. Gözünüz bizdə olsun, bizdən ayrılmayın. Знаешь, ты не первый такой, кто хочет все и сразу только унести бы с собой. Ты видишь только то, что хочешь видеть, а за спиной все говорят, а ты не слышишь, слышишь. Вся Москва блестит, вся Москва горит, вся Москва сияет. Между нами я не знаю тех, кто бы не зажегся. Gözəl musiqiçidir, gözəl də restoran sahibidir. Xosrov müəllim. Salam. Salam, Xosrov bəy, salam, xoş gördük. Biz Bakıdan gəlmişik, Azərbaycanda yeni bir veriliş açılıb, Qürbətdən gələn səslər. Dünya TV-də yayımlanır, bütün dünya bizə baxır və bir neçə şəhərlərdə çəkiliş olub. Biz elə heç nə demədən Moskva şəhərində də çəkilişlərə başladıq və Dürkan xanım dedi ki, məsləhət bildi ki, Uyut restoranı var, dostumuzun restoranı. Maşallah, çox gözəldir. Çox gözəldir yer bura. Mən bura baxıram, Azərbaycanın abu havasını bura gətirmişsiniz. Bəli, bəli, biz Azərbaycandan uzaqda yaşasaq da öz milli adət-ənənəmizə sadiqik. Ona görə... Neçə ildir buradasınız Moskvada? 25 ildir, təxminən. Baxıram, 25 ildir musiqiçi olmağınıza baxmayaraq da burada işlər görürsünüz, restoran sahibisiniz. Mən baxıram, burada Bakının şəkili var. Bir dənə bizə göstərərdiniz. Bizim gözəl Azərbaycanımızın İçəri şəhərdən, bəli. İçəri şəhərdən təsvir var. Bu rəssam kim olub? Bu rəssam bizim Azərbaycanımızın vətəndaşıdır. Şəxsən Moskvada yaşayır. Adı Mütəllimdir, özü Şamaxılı. Şamaxılı Mütəllimə buradan salamlar göndəririk rəssama. Maşallah, bura elə bil ki, Azərbaycandayam. Azərbaycan abu havası var burada. Maşallah, divarlar. Kilimlərə baxın bir dənə, kilimlər. Balaca xalçalar. O birisi şəkillər nədir? Azərbaycana aiddir. Bizim üzümümüz, axşanı, ay qaraşanı. Bəli, axşanı, qaraşanı bizdə həmişə mod olubdur. Yəni, çox gözəl, çox gözəl. Burada Şamaxıda qədim bir bizim... Rəsədxana. Rəsədxanadır. Mən belə fikirək, inanın ki, bütün dünyada məşhurdur bu rəsədxana. Bəli, bizim çünki rəssamımız həmiyyətlimiz Şamaxıdan olduğuna görə, mən onlar xahiş elədim ki, Azərbaycanın gözəl bir şəkilini yaradım. Çox gözəl. Burada bizim Qarabağımızın, indiki Şuşamızın Çıraqqalas deyilən Çıraqqalas ən qədim abidələrdən biridir.
Mən yani ürəyimdən keçib onu ora həkkələtdirmişəm. Çox gözəl. Mən baxıram Azərbaycan abu havasını burada yaşadırsınız. Azərbaycanın yeməklərini, mətbəxini də burada gətirib yaşadırsınız mı? Bəli, əlbəttə. Bizim yəni sizin mətbəx bizim sırf Azərbaycan. Sırf Azərbaycandır. Güneşisin sen ruhumun baz
geçirmez bir eşisi. Hörmətli televiziya tamaşaçıları, bəli, Moskvadan olan çəkilişlərimiz davam edir. Türkan xanım, çox gözəl ifa etdiniz. Hətta mən burada fikir verdim ki, bu Uyut restoranında istirahat edən ruslar da sizin mahnınıza rəqs etdilər. Halal olsun, həmişə belə davam edin və reklamınızda, həqiqətən deyirəm, reklamınızla məşğul olun. Çox gözəl səsiniz var. Bugün deyirsən, qonağınız da var, eləmi burada restoranda? Bəli, bəli, bugün Moskvanın demək olar ki, bir nömrəli meyxana ustadları bura təklif buyurub. Mənim dostlarım, qonaqlarım. Ceyhun, sonra Kamran. Elə mi? Azərbaycanda meyxana ustadlarını deyirsən, mən hər kəsi tanıyıram. Elşən Xəzər, Akşin Fatih, Mehman Əhmədli, ağamızda hər kəsi buradan salamlayıram. Amma Moskvada bilmirdim. Ceyhun bəy deyilmi Moskvada? Bir nömrəli Ceyhun bəy. Tembrini də görəcəksiniz, istedadını da görəcəksiniz. Onu da gəlsin Ceyhun bəy, görək. Bugünkü xanımın qonağı da həm də sizin yaxın dostunuzdur. Ceyhun bəy, siz bura gəlin, bir ki, bəlkə Türkan xanım haqqında öz ürək sözlərinizi deyərdiniz. Salam, qürbətdən gələn səslər verilişi Dünya TV-yə hal-hazırda sizi izləyir. Dünya TV-dən tamaşaçılar sizi izləyir. Türkan xanım haqqında yaxın bir dostu kimi nə deyərdiniz? Valla, Türkan xanım bizim dostumuzdur, yaxınımızdur, əzimizdir. Türkan xanım bir dənə də Türkan xanımdan yoxdur. Moskvada bir dənədir, inşallah da. İndi Bakıda da hamı tanıyacaq, biləcək, görəcək. Türkan xanım bir dənədir, valla. Təşəkkür edirəm. Eşitdiyimə görə siz də bir dənəsiniz. Moskvada bir nömrəli meyxanaçısınız, deyil mi? Onda gəlsin Ceyhun bəydən və Kamran bəydən bir gözə meyxana gəlsin. Ekrana yaxın əyləşin. Qürbətdən gələn səslər. Dünya TV, dünya bizi izləyir. Bizimlə olun, buyurun. Vətəndən gələnlər də valeh oldu. Vətəndən gələnlər də valeh oldu. Görən kimi qürbətin gözəlliyi, görən kimi qürbətin gözəlliyi. Müzik
ədəbli ərkanlılar, ay maşallah səliqə səhmanlılar, ad qoyubdu Azərbaycanlılar, ad qoyubdu Azərbaycanlılar. Hamı bilir millətin gözəlliyi, hamı bilir millətin gözəlliyi. Vətəndən gələnlər də valeh oldu, görən kimi qürbətin gözəlliyi, görən kimi qürbətin gözəlliyi. Azərbaycanlıyam dikdür başım, bir daha heç axmayacaq gözyaşım. Qoy var olsun mənim rassam qardaşım, xırdalıyıb cənnətin gözəlliyin. Qoy var olsun mənim rassam qardaşım, xırdalıyıb cənnətin gözəlliyin. Görən kimi qürbətin gözəlliyin, görən kimi qürbətin gözəlliyin. Ceyhunun gəlibdü ilhamı bilir, Türkan xanımın vardır reklamı bilir. Mən demirəm ay qardaş hamı bilir, bizdə olan qiriyyətin gözəlliyin, bizdə olan qiriyyətin gözəlliyin. Vətəndən də gəl valeh oldu, vətəndən də gələnlər valeh oldu. Burda görən qürbətin gözəlliyi, burda görən qürbətin gözəlliyi. Gəl mənim canımdan soruş, çəkən kimi damar qanımdan soruş. Məndən soruşma, məndən sorma Türkan xanımdan soruş. Xırdalasın sənətin gözəlliyin, xırdalasın sənətin gözəlliyin. Görən gördü qürbətin gözəlliyin, görən kimi qürbətin gözəlliyin. Məndə qızıl medaldı, bu meyxanə var ki sorğu sualdı. Əli müəllim sənə də qardaş halaldı, Əli müəllim valla sənə halaldı. Sən çəkdiyin əziyyətin gözəlliyi, sən çəkdiyin əziyyətin gözəlliyi. Gəldiz gördüz qüdrətin gözəlliyi, gəldiz gördüz qürbətin gözəlliyi. Təhdirası şairlərin olmaz təhdirası, meyxana söz deməkdir ixtisası. Əli müəllim bugün çəkdir sabası, çək bizim o dövlətin gözəlliyin. Əli müəllim bugün çəkdir sabası, çək bizim o dövlətin gözəlliyin. Görən görür qürbətin gözəlliyin, gələn gördü qürbətin gözəlliyin. Qurban olsun mənim canım, ay sənə qurban olsun mənim can. Mənim şair keçib həmişə dövranım, sənim şair keçib həmişə dövranım. Allah səni var eləsin Türkan xanım, gördüm səs həmin gözəlliyi, gördümüşəm məlahətin gözəlliyi, görmüşəm məlahətin gözəlliyi. Gəldiz gördüz qürbətin gözəlliyi. Sağ olun, var olun. Bəli, hörmətli televiziya tamaşaçıları, bugünkü görüşümüz də, Moskvadan olan görüşümüz, Türkan xanımla olan görüşümüz də burada başa çatdı. Əlbəttə ki, çox gözəl keçdi. Mən inanıram ki, siz də ekran qarşısında bizimlə bərabər
Çox xoş bir dəqiqələr keçirdiniz. Bu gözəl dəqiqələrə görə Türkan xanım, sizə təşəkkürümü bildirirəm. Və bizim həmyerlimiz, azərbaycanlımız, baxmayaraq ki, 20 ilə yaxındır, burada Moskvada yaşayır. Həm musiqiçidir, yəqin ki, siz onu burada zərb alətlərində də gördünüz, həm də bu restoranın, Uyud restoranının direktorudur. Təşəkkür edirik. Sizin ürək sözləriniz bizim proqramımıza, Qürbətdən Gələn Səslər proqramı və Dünya TV-yə ürək sözləriniz, buyurun. Uzun ömür olsun, mən sizlərə uğurlar arz edirəm. Arz edirəm ki, bütün dünya Azərbaycanlıların hər məşə xoş günlərində siz gələsiniz və sizin bu gözəl verilişiniz, bir daha deyirəm, uzun ömür olsun. Sizlərə də can sağlığı arz edirəm, xoş gəlmişsiniz. Təşəkkür edirəm və istərdim deyim ki, hansı bölgədənsiz, o bölgədə bir salam göndərin. Çünki bizim adətimiz var, soruşuram, hansı bölgədənsə ora salam. Mən Qarabağlıyam, Ağdamlıyam. Yəni, bütün Qarabağımıza mən, bütün Ağdamımıza mən, biz Qiyaslı kəndindənik. Mən Ağdı-Qiyaslı kəndinə, hal-hazırda, yəni Quzanlıda yerləşən Ağdamlıların hamısına salam göndərirəm sizlərin vasitəsilə. Sizlərə də can sağlığı arz edirəm. Təşəkkür edirəm. İnşallah Qarabağımız alınsa, inşallah biz də Qürbətdən Gələn Səslər verilişi olaraq gəlib sizi orada da çəkəcəyik kəndinizdə. İnşallah. Təşəkkür edirəm. Minnətdaram. Və bugünkü proqramımız burada başa çatdı. Türkan xanım, siz son sözünüzü deyin. Moskvadan bütün Azərbaycanlılara salamlarımızı bildiririk və sizlər üçün çox darıxırıq, sizləri də çox sevirik. Bizim verilişə son sözünüz, bu gözəl gecəni bizə, bu gözəl günü, bir saatınızı bizə həsr etdiniz. Ona görə təşəkkürümüzü bildiririk və sağollaşırıq. Sizin verilişinizə isə uğurlar, uğurlar. İnşallah Bakıya gələndə də efirlərə çıxacaq, inşallah gözəl proqramlarla sizi görmək istəyərdik. İnşallah Azərbaycana Türkan gəlir birazdan. Təşəkkür edirik. Bugünkü verilişimiz burada başa çatdı. Sağ olun. Gələn görüşlərə dək. Хочет все и сразу, только унести бы с собой. Ты видишь только.